Kanalımıza müraciət edən Daşdəmirova Alla deyir ki, oğlu Daşdəmirov Nəsimi ticarət üçün Access Bankdan 30 min dollar pul götürür. O, borcunun çox hissəsini dolların köhnə kursu ilə ödəyib. Lakin bank qalan borcu dolların yeni kursu ilə tələb edir. Ana deyir ki, oğlumun ticarəti alınmadı. O, müflis oldu. Hazırda isə heç bir yerdə işləmir və bizim o pulu verməyə gücümüz çatmır. Bank isə borcun əvəzində onların evlərini əllərindən almaq istəyir. Hazırda bank Nəsimini məhkəməyə verib. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mənim 4 oğlum var, onların ikisi Qarabağ qazisidir. Qazi oğlumun biri 1-ci Qarabağ müharibəsində ayaqlarını itirdi. İndi hal-hazırda həyatda yox. Ümumiyyətcə, oğlanlarımın ikisi dünyasını dəyişir. Mənə baxan oğlum Daşdəmirov Nəsimi Access Bankdan ticarət üçün 30 min dollar pul götürmüşdü. Oğlum Access Banka dolların köhnə kursu ilə borcunun böyük hissəsini ödəyibdir. Lakin bank borcu yeni kursla tələb edir. Oğlumun ticarəti dollar qalxdıqdan sonra batır və oğlum müflis olur. İndi heç arada işləmir. Hal-hazırda bank oğlumun kredit üçün zamin qoyduğu evi əlimizdən almaq istəyirlər. Oğlum bank tərəfdən məhkəməyə verilir. Xahiş edirəm ki, evimizi əlimizdən almasınlar. Evdə 5 nəfər yaşayırıq. Özümdə insult xəstəsiyəm, ancaq mənim pensiyamla dolanırıq. Sizdən xahiş edirəm ki, bu məsələyə ciddi yanaşasınız. Ən azından bank bu borcu bizə uzun müddətə ödəmək üçün şərait yaratsın.